Mənim anam Qarabağlı qızıdır, Füzuli rayonundandır əslən. Və uşaqlığım həmin Füzuli, belə deyim, şəhərində nənəmgilin həyətində keçib. Belə deyim, uşaq orada böyümüşəm mən. Və təbii ki, digər azərbaycanlılar üçün mənim də ən ümumi arzularımdan idi ki, 30 il yaxın bir müddətdə həsrətində olduğumuz torpaqlara qovuşmaq və təbii ki, o arzu uğrunda da döyüşlərdə iştirak eləmək. Sentyabr ayının 27-sindən Xocavənd istiqamətində döyüşlərə qatılmışam və sona qədər, yəni daha sonra isə Zəngilan, Qubadlıda yekunlaşıb, Qubadlının və Zəngilanın müdafiəsində iştirak etmişim. Xocavəndin azad olunmasına və Cəbrayılın azad olunması medalları ilə təltif olunmuşam. Vətən müharibəsi başlayan gündən könüllü olaraq ordu sıralarına qoşuldum. Füzulinin, Xocavəndin, Şuşanın işğaldan azad olunması uğrunda gedən döyüşlərdə iştirak elədim. Müharibə bitdikdən sonra Cənab Prezidentin sərəncamı ilə Füzulinin işğaldan azad olunmasına görə və Şuşanın işğaldan azad olunmasına görə medallarla təltif olunmuşam. Füzuli, Cəbrayıl, Qubadlı, Laçın, Xocavənd istiqamətində gedən döyüş əməliyyatlarında baş kəşfiyyatçı kimi kəşfiyyat bölümündə xidmət eləmişəm. Döyüşlər bitdikdən sonra Cənab Prezident Ali Başkomandan tərəfindən Cəbrayılın azad olunması, Qubadlının azad olunması, Laçın azad olunması və vətən müharibəsi iştirakçısı medallarla təltif olunmuşam. Əsas Suqovşan və Talış kəndləri istiqamətində, daha sonra Füzuli və Cəbrayıl uğrunda gedən döyüşlərdə iştirak eləmişəm. Suqovşan və Talış kəndləri uğrunda gedən döyüşlərə görə medallardan təltif olmuşam. Müharibə vaxtı mən özüm həqiqi hərbi xidmətdə olmuşam. Özüm Talışkənd Suqovşan istiqamətləri uğrunda gedən döyüşlərdə iştirak eləmişəm. 44 günlük vətən müharibəsi bitdikdən sonra dövlət başçısının sərəncamı ilə Talışkənd və Suqovşan torpaqlarının azad olunması uğrunda medallarla təltif olmuşam. Xidməti devrimin 44 günlük belə şanlı tarixə təsadüf etməsi mənim üçün həqiqətən də qürur vericidir. İşğal altında olan 5 rayonun işğaldan azad olunmasında Füzulinin, Cəbrayılın, Qubadlının, Zəngilanın və Laçının işğaldan azad olunması uğrunda medallarla təltif edilmişəm. Bizim də kəşfiyyat bölüyü olaraq döyüşlərimiz hər bir zaman gərgin şəkildə keçib. Laçın istiqamətində gedən döyüşlərdə, Cəbrayıl istiqamətində gedən döyüşlərdə ağır döyüşlərimiz olub. Mən özüm aprel döyüşlərində, yenə həmçinin baş kəşfiyyatçı kimi döyüşlərdə iştirak elədiyim üçün orada bizim 2016-cı ildə yarım çıx qalan bir işimiz var idi. Allahın bu gününə min şükür olsun ki, Allah yetirdi o günləri bizə ki, bu döyüş oldu. Yarım çıx qalan bir işimizi, 30 illik həsrəti biz son qoyduq. Döyüş ümumiyyətlə ağrılı, acılı tərəfləri də oldu. Həm orada şəhidlərimiz oldu, Allah onları rəhmət eləsin, qazilərimiz, yaralarımız oldu, Allah onları tezində şəfa versin. Və yaxşı cəhətləri də o idi ki, ilk dəfə, 30 ildən sonra ilk dəfə o torpaqlara ayaq basan şəxslərdən idi. Bu həm qürur verici idi, həm sevindirici idi. Ruh yüksəkliyi ilə döyüşə qatılmışdıq. İstər xalqımızın, istər komandanlığın, istər elə öz döyüş yoldaşlarımızın əhval-ruhiyyəsi çox yüksək idi. Yəni biz də nədən ilhamlanırdıq, nədən qaynaqlanırdı bu? Xalqımızın bizə olan inamı, birliyi, bunlar hamısı bizi əlavə ruh yüksəkliyi yaradırdı. İstənilən ordu, istənilən son model bir qurğularla, texnikalarla, döyüş sursatı və silahlarla təchiz oluna bilər. Amma belə fikirləşirəm ki, əsas həmən orduda döyüş ruhunun yüksəkliyi deyil. Cəhbədə vətənə millətmə xidmət elədiyim kimi, bu gündə Dövlət Məşğulluq Agentliyinin əməkdaşı olaraq öz vətəndaşıma xidmət edirəm. Bizim döyüşdə olan öz qulluq funksiyamız bitdikdən sonra mülki həyatımıza, mülki işimizə geri döndük. Hal-hazırda 6 Salih Ərazi Məşğulluq filialında fəaliyyət göstərirəm. Demək olar oradakı əsas işim ondan ibarətdir ki, əhalinin həssas qrupları olan şəhid ailə üzvlərinin qəbulu, qazilərimizin, onların ailə üzvləri, müharibə iştirakçılarının işə düzəltilməsi, özünə məşğulluğuna cəlb olunması, peşə hazırlığına cəlb olunması kimi fəaliyyət istiqamətini həyata keçiririk. Rəhbərliyin verdiyi tapşırıq da ki, necə ki, ön cəbhədə
həyata keçirmişik. Bugünkü mülkü işimizdə də əlimizdən gəldiyincə vaxtında dəqiq icra eləməyə çalışırıq. Necə ki, belə deyim, cənab prezidentin ətrafında yumruq kimi birləşib torpaqlarımızı işğaldan azad etdik. Bizə verilən tapşırıqların öhdəsindən gəlməyə çalışacağıq. Döyüş yolumuz necə şərəfli, uğurlu, mübariz keçibsə, eləcə də bu sosial sfərədə də, yəni bizim fəaliyyət göstərdiyimiz sosial sahədə öz əksini tapır. Rəhbərlik tərəfindən verilən tapşırıqların vaxtında yerinə yetirilməsi, öz iş fəaliyyətimizin genişləndirilməsi, eləcə də digər verilən tapşırıqların, qoyulan vəzifələrin vaxtında dürüst, operativ, cəld yerinə yetirilməsi, yəni bu hal-hazırda bizim tərəfimizdən həyata keçirilir. Yəni hal-hazırda da biz, yəni xalqımıza bu sosial sahədə xidmət göstərdiyimizdən çox məmnunluq və çox da qürur duyuram.